vətəni torpağım Uca tutdum şəhidim Şərəfli ölməz adım Mübarəkdir İsmail Bey paltarın əvəzi Al bayrağa büründüm Bayrağım başın üstə Dalğalanır İsmail Yaşı küçük, özü büyük kahraman Zagatana fəxredirsən nəhər an Tarixindən unutmaz səni zaman Əliyabad yurdun gidirsən İsmail Yaşı küçük, özü büyük kahraman Zagatana fəxredirsən nəhər an Tarixindən unutmaz səni zaman Əliyabad yurdun gidirsən İsmail Sənin xatirələrin Anana təsəllidir O sənsiz şəkillərin Atanın gözlərində Hək olunub kədərin Bacını gözü yaşlı Qoyub getdin İsmail Yaşı kiçik Özü büyük kahraman Zagatana fəxredirsən nəhər an Tarixindən unutmaz səni zaman Əliyabad yurdun gidirsən İsmail Yaşı kiçik, özü büyük kahraman Zagatana fəxredirsən nəhər an Tarixindən unutmaz səni zaman Əliyabad yurdun gidirsən İsmail İrapov İsmail Nəsrulluoğlu 23 fevral 2002-ci il tarixində Zaqtala rayonunun Əliyabad qəsəbəsində əməkçi ailəsində anadan olmuşdur. 2008-ci ildə Əliyabad qəsəbəsi bir sayılı tam orta məktəbin birinci sinifinə daxil olmuş və həmin məktəbin 9-cu sinifini 2017-ci ildə bitirmişdir. 2020-ci ilin aprel çağırışında ordu xidmətinə çağırılmışdır. 2020-ci ilin oktyabrında Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalmış və 4 oktyabr 2020-ci il tarixində Əliyabad qəsəbəsində dəfn edilmişdir.